Bugün Gəncədə avtomobil idarə edən şəxs sükan arxasında vəfat edib. Şəhərin Nizami prospektində qeydə alınan hadisədə 1960-cı il təvəllüdlü İlqar Yusubovun idarə etdiyi Hyundai markalı maşın işıqfora çırpılıb. Araşdırma zamanı məlum olub ki, hadisə sürücünün sükan arxasında infarkt keçirməsi nəticəsində baş verib. 63 yaşlı sürücü hadisə yerində dünyasını dəyişib. Əraziyə təcili tibbi yardım əməkdaşları və yol polisi cəlb olunub.